Azərbaycanda 16 yaşlı qız intihar edib. Son xəbər az Oxaza istinadən xəbər verir ki, hadisə Ağcabədi rayonunun Pərioğullar kəndində qeydə alınıb. Belə ki, orada yaşayan 2005-ci il təvəllüdlü Cəfərova yaşadığı evin həyətində intihar edib. Faktla bağlı Ağcabədi rayon prokurorluğunda araşdırma aparılır. Bir müddət əvvəl həyat yoldaşı ilə ayrıldığı iddia edilən tanınmış şairə Nazilə Səfərli 22 il sonra yenidən ana olmağa hazırlaşır. Bu barədə o sosial şəbəkə hesabında paylaşım edib. Belə ki, həkim qəbulunda olan şairə Instagram hesabında bu sözləri yazıb. Şükür məsləhətinə ilahi, balam böyüyür. Sosial şəbəkədə Azərbaycan Tibb Universitetinin dosenti, əməkdar müəllim Rəşid Mahmudovun ailə yaxın olan gəncin intihar etdiyinə dair məlumatlar yayılıb. Oxaz xəbər verir ki, yayılan məlumatlarda Rəşid Mahmudovun qardaşı oğlu olduğu iddia edilən Oruc adlı şəxsin ali məktəbə qəbul imtahanlarından kəsildiyi üçün intihar etdiyi qeyd edilib. Məsələ ilə bağlı Rəşid Mahmudovla əlaqə saxladıq. Həkim Oxaz'a açıqlamasında bildirib ki, belə bir hadisə olmayıb. Mənim Oruc adlı qardaşım oğlu yoxdur. Onların hamısı yalan məlumatdır. Belə şayələrə inanmayın. Boş-boş uydurmalar yazırlar. Xəbər verdiyimiz kimi aparıcı Vüsalə Əlizadənin qardaşı Ötənay dünyasını dəyişib. Biqaz xəbər verir ki, artıq bir aydan artıqdır ki, efirlərə çıxmayan aparıcıya həmkarları, dostları dəstək olur. Dostlarından biri Vüsalənin dünyasını dəyişən qardaşı oğlu Rafaelin fotosunu paylaşaraq, canım Vüsalə, sən bu oğlana yaxşı-yaxşı bax. Gör nə balacadır, gör nə köməksizdir. Sən qardaşını, o atasını itirdi. Amma bir ortaq cəhətiniz var ki, hər ikiniz uşaqlığınızı itirdi. Sən yaşanmış, o yaşanmamış. Ata sevgisini tam dadmamış, atasızlığı yaşayır. Sən bu körpəyə xatir ayaqda durub bu balanı böyütməlisən. Necə ki, qızına dayaq oldun. Çox xahiş edirəm, bu balaya da arxa dayaq dur. İşinə, illərdir dırnağınla qazdığın o zirvənə geri dön. Sən özünü bizə qaytar, sözlərini yazıb.